Salam gözəl xalqım, gözəl millətim, ürəyinizə qurban bir baş. Allah xalqımızı, millətimizi, Azərbaycanımızı qorusun. Ya Rəbbim, ya Rəsulallah. Amin inşallah. Dostlar, bu gün gördüyünüz kimi Tərtər Priyezin üstündəyəm. Bir dənə mənzərəyə baxın. Bu tərəfə biraz ağaclıq zibilxanadır. Bir baxın, Tərtərlə Bərdənin birləşdiyi yerdir. Bir dənə baxın. Mən də belə sizə çəkib göstərirəm də. Bax, o mənzərəyə baxın bir dənə. Mənzərədir, mənzərə. Bax, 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 bax. Tərtər çayıdır dostlar, Tərtər çayı. Bax. Biraz canlı açanmadın. Telefon zərəqqası azdır, canlı açamıram. Ona görə sizə mən belə göstərirəm ki, mənzərəli yerləri sizlər və Rusiyada baxanlar, uzaq yerdə baxanlar görsün. Baxın gözəl insanlar, dəyərli insanlar. Canlılarımızı bəyənin, videolarımızı bəyənin, paylaşın. Kanalımıza abunə olun. Ki, canlı açanda, video paylaşanda avtomatik sizə bildiriş gəlsin. Görürsünüz? Nə qəşəng mənzərə, Tərtər çayıdır. Çoxlar görmüb də, Avropada baxanlar, qalanlar daha doğrusu, Rusiyada, başqa ölkələrdə, Qazaxıstandır, Almaniyadır, Germaniyadır, İspaniyadır, İtaliyadır, Hollandiyadır, İsveçrədir, Fransadır, nə bilim qeyri ölkələr. Belçikadır. Orada qalanlar yəni neçə ildir vətəndən uzaq düşüblər də indi. Bir loxma çörəyə görə gediblər. Burada da Tərtər çayıdır. Dən görüm yaxınlaşdıra bilirəm. Yaxınlaşdıra bilmirəm daha doğrusu. Belə formada göstərirəm ki, sizlər görüb, bəyənib altdan öz fikirlərinizi, kommentinizi, yorumunuzu bildirəsiniz. Ha, nə varsınız, nə edirsiniz, vəziyyətiniz, keyfiniz, əhvalınız? Nə yemisiniz, nə içmisiniz? Deyir, güya bu Amerika şeyi vurub, daha doğrusu. İranı vurub, İran da atıb, düşüb Naxçıvana. Allah xalqımızı, millətimizi, Azərbaycanımızı qorusun. Vallahi. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı, o 80 manat alan veteranlarımızı Allah kömək olsun. Çətindir vallahi. Hə. Bugünkü günü şəhidlərin, qazilərin hesabına bax biz bugünkü günü gəzirik, çəkirik, göstəririk. Canlı yayımlar açılmır, başa düşən bilir, düşür. Düşməyəni nə bilim, gərək insanın qabında, qaşığında ola, özündə ola. Vallahi olmayandan sonra qurtulur. Heç nə oldu dostlar, sağ olun, salamat qalın. Qolum da qırıldı. And olsun Allaha telefon tutmaqdan. İnşallah axşam canlı yayımdayam. Hamınızı gözləyirəm, gəlib bəyənərsiniz. Dəstəyinizi, fikrinizi bildirərsiniz. Oldu hələlik.